Kütləvi informasiya vasitələrində tez-tez gömrükdə müsadirə olunan maşınlar satışa çıxarılır, başlıqlı yazılara rast gəlinir. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi tərəfindən hərraj yolu ilə avtomobillər satışa çıxarılır. Bəs bu hansı əsasla edilir? Avtosferaz bildirir ki, bu Dövlət Gömrük Komitəsi, Azərtermal Kompleks Birliyi və İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin tabeliyində hərracların təşkili mərkəzi publik hüquqi şəxsi arasında Nazirlər Kabinetinin 19 oktyabr 2012-ci tarixli 237 saylı qərarı ilə təsdiq edilmiş dövlət mülkiyyətinə keçirilmiş malların və nəqliyyat vasitələrinin gömrük hərraclarında satılması qaydalarının tələblərinin yerinə yetirilməsi üçün imzalanmış müqavilə əsasında həyata keçirilir. Gömrük hərraclarında satılmış nəqliyyat vasitələrinin bir çoxu dövlət xeyrinə yazılı ərizə əsasında imtina olunmuş avtomobillərdir. Bəs dövlət xeyrinə imtina olunmuş vasitələr dedikdə nə başa düşülür? Dövlət xeyrinə imtina olunmuş avtonəqliyyat vasitələri dedikdə, avtonəqliyyat vasitələrinin sahibləri tərəfindən Nazirlər Kabinetinin 26 saylı qərarına əsasən malların dövlət xeyrinə imtina olunması qaydalarına uyğun olaraq yazılı ərizə əsasında dövlət xeyrinə imtina olunmuş avtonəqliyyat vasitələri nəzərdə tutulur. Həmin avtonəqliyyat vasitələri yol vergilərini ödəməkdən boyun qaçırılmış, yol vergisi avtonəqliyyat vasitəsinin dəyərindən daha yüksək olan avtonəqliyyat vasitələrdir və onun ölkə arasından çıxarılması və yaxud da ki, ölkə arasından rəsmiləşdirmə prosesi hüquqi və fiziki şəxsə baha-başa gəldiyi üçün onlar avtomatik olaraq həmin avtonəqliyyat vasitəsinin dövlət xeyrinə imtina edir. Dövlət xeyrinə imtina edilmiş avtonəqliyyat vasitələri də öz növbəsində Nazirlər Kabinetinin 237 saylı qərarına uyğun olaraq dövlət mülkiyyətinə keçirilmiş malların və nəqliyyat vasitələrinin gömrük hərraclarında satılması qaydalarına uyğun olaraq hərracların təşkili publik hüquqi şəxsi mərkəzi tərəfindən gömrük hərraclarına çıxarılır və orada satılır. Eyni zamanda Dövlət Gömrük Komitəsi tərəfindən satışa çıxarılmış avtomobillərin digər qismi müvafiq məhkəmə orqanı tərəfindən sahibsiz elan olunmuş, müsadirə olunmuş avtomobillərdir. Belə ki, bu qism avtomobillər malların müvəqqəti idxal gömrük proseduru altında yerləşdirilməsi qaydalarına uyğun olaraq ölkə ərazisinə gətirilmiş nəqliyyat vasitələridir. Qanunvericiliyin tələblərinə uyğun olaraq həmin nəqliyyat vasitələri müəyyən müddət ölkə ərazisində istifadə oluna bilər. Müvəqqəti idxal prosesi başa çatdıqdan sonra avtonəqliyyat vasitələrinin hüquqi sahibləri malların dövlət xeyrinə imtina olunması qaydalarının tələblərinə uyğun olaraq yazılı ərizə əsasında dövlət xeyrinə imtina olunur. Gömrük dayanacaqlarında saxlanılmış, illərlə qalmış və avtonəqliyyat vasitəsinin sahibi tərəfindən geri aparılmamış və götürülməmiş sahibi məlum olmayan avtonəqliyyat vasitələrdir ki, onlar da öz növbəsində malların müvəqqəti idxal gömrük prosedurunun şərtlərinə uyğun olaraq ölkədə qalma müddəti bitdikdən sonra siyahlaşdırılır. Məhkəmə orqanı tərəfindən həmin avtonəqliyyat vasitəsi sahibsiz elan olunduqdan sonra Nazirlər Kabinetinin 237 saylı qərarının tələblərinə uyğun olaraq gömrük hərraclarına çıxarılır və orada avtonəqliyyat vasitələri satılır. Qeyd edək ki, ötən il üzrə Azərtermal Kompleks Birliyi tərəfindən hərracların təşkili mərkəzi publik hüquqi şəxsinə hərracın keçirilməsi üçün verilmiş sifariş üzrə müvafiq məhkəm orqanı tərəfindən sahibsiz elan olunmuş, müsadirə olunmuş, habelə dövlət xeyrinə imtina olunmuş nəqliyyat vasitəsi gömrük hərraclarında satılıb. Nərminə Əkbər, Avtosferaz.